İyulda qarpız və yemiş almaq olarmı? İyul ayında qarpız və yemiş almaq olar, lakin müəyyən qaydalara riayət etmək lazımdır deyə fermer Denis Vastriakov bildirib. Mütəxəssis bu kimi bostan bitkilərini yalnız lazımi sənədləri olan qanuni satıcılardan almağı məsləhət görüb. Meyvənin ölçüsünə diqqət yetirmək lazımdır. Ən böyük qarpız və yemişlərə üstünlük verməyin. Qarpızın qabığı hamar, parlaq və qabarsız olmalıdır. Yemişin tam yetişməsinin əlaməti isə içindəki toxumlara bağlı damarların şəffaf olmasıdır. Yoxlamanın son mərhələsində isə qarpız toxumlarının rənginin təhlilidir. Onlar qara və ya tünd qəhvəyi olmalıdır. Meyvənin əzməsi isə təbii olaraq qırmızı və aromatik formadadır.